Azərbaycan ordusu uğurlu əks-həmlə əməliyyatları nəticəsində 8 gündə onlarla kənd, bir şəhər, bir zirvəni erməni işğalından azad edib. Həmin ərazilərdən düşmənin xeyli sayda silah-sursatı, döyüş və avtomobil texnikası qənimət kimi götürülüb. Ordumuzun uğurlu əməliyyatları davam edir. Hərbi qulluqçularımız döyüş əməliyyatları aparılan ərazidə beynəlxalq silahlı münaqişə tərəflərinin hörmət etməli olduqları beynəlxalq humanitar hüquq normalarına dair memorandumun tələblərinə uyğun fəaliyyət göstərirlər. Hərbiçilərimiz hərbi əməliyyatlarda iştirak etməyən şəxslərin mühafizəsini təşkil etmək, onlara tibbi və digər yardım göstərmək, eləcə də itkin düşmüş və vəfat etmiş şəxslərlə davranış qaydalarına riayət etmək bacarığına malikdirlər. Bundan başqa hərbi əməliyyatlar zamanı Azərbaycan ordusu tərəfindən mülki əhali və infrastrukturun hərbi qulluqçu və obyektlərin fərqləndirilməsi həyata keçirilir. Mülki əhali və infrastrukturun hərbi zərbələrdən qorunması təmin edilir. Eyni zamanda Azərbaycan ordusu tərəfindən şəraitin imkan verdiyi hallarda mülki əhalinin qabaq çıdan məlumatlandırılmazdı, həmçinin öz nəzarətində olan əhalinin düşmən zərbələrindən qorunması tələblərinə həyata, keçir, həyata keçirilir. Lakin Azərbaycan ordusundan fərqli olaraq düşmən ordusu əsasən mülki insanları hədəf alır və hərbi münaqişə zonasının genişləndirilməsində maraqlıdır. Bunu düşmənin Azərbaycanın ikinci böyük şəhəri olan Gəncəyə eyni zamanda Mingəçevirə və Xıziya raket atması aydın göstərdi. Müzakirələrimizi studiyamızın qonağı polkovnik Mirqyas səmməvi davam itirəcəyi. Hoş gəlmisiniz Mirgəs müəllim. Çox sağ olun. Mən də sizi və bütün Azərbaycanın ə, xalqımızı təbrik edirəm və deyirəm, gözün aydın olsun vətən. Ə, bu qaldışı bizim bu 8 gündə aparılan döyüş əməliyyatlarında Azərbaycan əsgərinin qüdrəti, cəsarəti nəticəsində xeyli ərazilərimiz düşmən işgalından azad edilib. Bu ə, demək, birinci növbədə birinci dəyişlərin birinci günündə siz bildiniz ki, Füzuli rayonunun Qərvənd, Kəndoradiz, Yuxarı Abdurrahmanlı və Qaraxanbəyli kəndləri düşmənin işğalından azad oldu. Və bu nöqtəyə nəzərdən götürəndə həmin bu bu kəndlər Füzuli rayonunun sağ və sol cinahlarında, yəni Qərvənd kəndi Füzuli rayonunun şimal hissəsindədir. Çantoradiz Füzuli rayonunun cənub hissəsinə düşür, yəni e, İranla sərhəd olan ərazilərə yaxındır. Və bu istiqamətdə biz e, demək, döyüşçülərimiz irəliləyib və taktiki cəhətdən bu çox önəmli, bu vacib olan məsələdir və ona görə də mən bunun daha geniş formada açıqlamaq istəmirəm, niyə görə, amma bu e, bu əra bu istiqamətlər, bu yaşayış məntəqələrinin götürülməsi Füzuli rayonunun şimal və cənub hissəsində olan güstəklərin ələ keçirilməsi o deməkdir ki, düş əməliyyatı taktiki cəhətdən və uğurlu əldə olacaq və həm də bizim burada itkilərimiz az olacaq. Sonra qaldı, demək, növbəti bilirsiniz ki, Murovdağ yüksəklikliyinin ələ keçirilməsi. Mən Murovdağ yüksəklikliyinin ələ keçirilməsi əlbəttə bu böyük bir şansdır. 1-ci mən deyə bilərəm. Murovdağın zirvəsinə qalxanlar olubsa, bilirlər. Murovdağdan baxanda bütün Azərbaycan görünür. Şimala baxırsan, Dəmir Qapı dərbəndinə qədər. Cənuba baxırsan, Təbrizə qədər. Və ərazilərimiz e, bütöv görünür. E, taktiki cəhətdən götürəndə, Murodağın yüksəkliklərindən Ermənistan Respublikasının bütün dərindliklərinə qədər döyüşçülərimiz tərəfindən izlənmə aparılır. Yəni onların bütün hərəkəti orada göstərilir. Və digər məsələlərdə döyüşlərin aparılması istiqamətində mən geniş açıqlamaq istəmirəm. Və burada iqtisadi cəhətdən nədir? İqtisadi cəhətdən biz bilirik ki, Kəlbəcərdə ə, Ermənistan qızıl yataqlarını investisiya edirdilər. Və indi verilən məlumatlara görə həmin qızıl yataqlarında olan investisiya dayandırıldı. Bu İq, Ermənistanın iqtisadiyyatının iflası deməkdir. İkinci, bilirsiniz ki, dünya şöhretli isti işte su ə, su mineralı hansı ki istifadə olunurdu, Ermənlər bunun hesabına bütün dünyada onun ə dişə qiymətə satırdılar bütün xarici ölkələrə və həmin ə, ə, bunların ələ keçirilməsi bu o deməkdir ki, həm erməni taktiki cəhətdən, həm iqtisadi cəhətdən, həm də siyasi cəhətdən böyük sarsıntı keçiribdi. Yəqin ki, hələ bu davam eləyəcək. Minigəs müəllim, ümumiyyətlə yəqin ki, siz təsiz cəbhə xəttində olursunuz, təmas xəttində olursunuz. Azərbaycan əskərinin döyüş əhval-ruhiyyəsini necə qiymətləndirirsiniz? Bu gün Azərbaycan ordusunun əsgərində olan ruh yüksəkliyi, mənə psixoloji hazırlıq dünyanın heç bir əsgərində yoxdur. Və buna görə də mən Azərbaycan əsgərlərinin bugünkü dəyanəti, mətanəti, iradəsi, dözümü, cəsarəti ilə fəxr edirəm və qürur duyuram ki, mənim xalqımın, mənim millətimin belə oğulları var, belə əsgərləri var. Mən bunu həmişə demişəm. Yəni ən çətin dövrlərdə, ən çətin zamanlarda Sistavrilin Azərbaycan əsgəri ən yüksək dağ silsilələrində ayağı yanın, başı açıq döyüş postlarında dayananda, əlbəttə ki, dünyanın başqa ölkələrinin nümayəndələri Azərbaycan əsgərin görəndə dəhşətə gəlirdi ki, bizim əsgərlər belə eləyə bilməzlər heç vaxt. Bu böyük qururdur, bu böyük cəsarətdir, bu böyük amaldır ki, bu günləri Azərbaycan xalqının oğulları, övladları müşay mənavi psixoloji cəhətdən hazırladılar və bizim mənə psixoloji hazırlığımızın əsasında durur. Milli həmrəylik, milli təsəvvüfçülük, milli qürur, milli dövlətçilik və dövlət təsəvvüfçülüyü, Azərbaycançılıq məfkürəsi və Azərbaycan təsəvvüfçülüyü. Əgər biz e, biz milli qürur olmasa, mil, millini qürur e, olmasa, milli təsəvvüfçülüyümüz olmayacaq bizim bir-birimizin təəssübünü çəkmərik. Bir-birimizin təəssübünü çəkmərisə, demək biz qarşımıza qoyulmuş tapşırığa nail ola bilmərik. Ona görə də bizim əsas məqsədimiz döyüşçülərimizin qarşısında duran ən əsas amal istiqamət bundan mübarətdir. Milli həmrəylik, milli təəssübkeçlik millilik qürur. Nə qədər həmrəyik, o qədər təsəbbüqçüyik. Nə qədər təsəbbüqçüyik, bir-birimizlə o qədər qürur duyuruq. Necə ki bu gün Azərbaycan əsgərinin qüruru bütün Azərbaycanın xalqını qürurlandırır. Bax bu elə özü böyük ruh yüksəkliyi idi. Bu gün e, siz bilirsiniz, ordu cəmiyyətinin üst qurumuna daxil idi. Yəni cəmiyyətdə hansı vəzifətdirsə, orduda da o vəzifətdir. Orduda hansı vəzifətdirsə, cəmiyyətdə də o vəzifətdir. Bu gün Azərbaycan cəmiyyətində böyük bir ruh yüksəkliyi var. Əgər cəmiyyətdə böyük ruh yüksəkliyi varsa, sizcə, əskerdə necə olmalıdır? Əskerdə də, bəli. Bunlar bir-birini tamamlayır. Ona görə də mən öz millətimlə, öz dövlətimlə, öz əskərimlə fəxr eləyirəm, hansı ki, və silahlı qüvvələrimizin ali başkomandanı cənab İlham Əliyevin apardığı məqsəd yönlü, mərd, müdrüc, cəsarətli siyasətin nəticəsində Bu gün Azərbaycan əsgəri öz cəsarətini, öz vətənpərvərliyini göstərdi. Mirqəs müəllim, Erməni silahlı qüvvələri Azərbaycanın ikinci böyük şəhəri olan Gəncəyə 4 kasset tipli smet raket atdı və bununla da ürəyi soyumadı, su anbarı və elektrik stansiyasının olduğu Mingəçevir şəhərinə də 2 raket atdı, Qızıl rayonunun ərazisinə də raket atdı. Ermənistanın məqsədi nədir? Bu atılan raketlər o qədər də onların istədiyi qədər əhəmiyyət kəsb etməli. Yəni onlar öz istəyinə arxına çatmaq üçün daha böyük fəlakət, təhlükə yaratmağa başa düşdülər, amma o silahlar o qədər də böyük fəlakət yaratma gücündə değildilər. Birinci bu. İkinci burda əsas məqsəd. Düşmənin ən əsas məqsədi bu gün Azərbaycan xalqı, Azərbaycan dövləti hamı birgə həmrəy olaraq Qarabağın azadlığı uğrunda mübarizə aparır. Və onların məqsədi odur ki, həmin bu istiqamətdə olan həmrəyliyi də olan diqqəti yayındırsın. Və diqqəti yayındırmalar aparırlar və bu da o qədər də əhəmiyyətli, yəni çünki bizim e, diqqətimiz azadlıqdır, xalqımızın, millətimizin, dövlətimizin ən əsas məqsədi torpaqlarımızı düşməndən azad edib bütövləşmək. Yəni insan necə bütöv olarsa, əlbəttə o qüdrətli olacaq. Dövlət də belədir. Dövlət əgər bütövdsə, o, qüdrətli dövlətdir. Amma belə fikirlə, yəni ki, diqqəti yayındırmaq bu mümkün deyil. İkinci e, məsələ də burada nədir? E, mən sizə deyim, e, bunu dünən açıqlamasında Azərbaycan Respublikası prezidentinin köməkçisi Hökumət hörmətli Şəvət Hacıyev də dedi ki, yəni Azərbaycanı qızıqlandırmaq və bu istiqamətdə Azərbaycanı adekvat cavab verməyə cəlb etməyə Əslində, bu olsa da belə, amma onlar Azərbaycanın bu təxribata sürükləyə bilməyəcəklər. Nə qədər diqqət yayındırmalar da olsa, nə qədər qızıqlandırmalar da olsa, Azərbaycan xalqı bu təxribata getməyəcək. Çünki bu təxribatları Azərbaycan xalqının başına gətirilən bu bəlaları biz neçə illərdir görürük. Bununla bağlı biz acı təcrübələr qazanmışıq və bilirik ki hansı halda ermənlər nə edə bilər. Çünki ermənlərin daima tarixən belə olub. Onlarda bilirsiniz psixologiya elmində belə bir ə, araşdırmalar aparılır insan psixologiyasında. Və i̇nsanın xarakterində ərməyən qədər onun elm, bilik əldə etməklə onun xarakterini zəngilləşdirmək olar, amma onun xarakterində müəyyən nüanslar var, onu dəyişdirmək mümkün deyil. Birincisi yaltaqlıq, ikincisi qorxaqlıq. Demək, qorxaqdsa, həm də yaltaqdır. Yaltaqdsa deməli qorxaqdır. Ermənilər də tarixin bax bu onların taktikası bu olub. Yəni qorxaqlıq və yaltaqlıqdan nədir? istifadə etmək. Və bu ə, həmişə bunlar bu diqqət yayındırmalarından, bu təxribatlarla 90-cı illərdən üzübəri bizə qarşı bunlardan istifadə elədilər. Və biz də bunların taktikasını neçə illərdir aşkarladıb və onların iç üzünü tam açdıq. Bu gün Ermənlərin elədiyi, törətdiyi bu hadisələr bütövlükdə erməni psixologiyasının, erməniliyin içərisində olan xislətini açıb ortaya qoymağa Azərbaycan xalqına tarix imkan verdi. Bu gün Azərbaycan xalqı elə bir əhəmiyyətli e, hadisə, tarixə hadisə yaradacaq ki, Bütün dünya Ermənlərə nifrət eləyəcək. Mirgəs müəllim Ermənistan bütün beynəlxalq konvensiyaları, o cümlədən Cenevrə konvensiyasını pozdu və ə, mülki insanlara hədəf aldı. Ə, mən statistikanın ə, nəzərinizə çatdırmaq istəyirəm və bu prokurorluğun son məlumatıdır. Ermənistan silahlı qüvvələrinin hücumları nəticəsində 24 mülki şəxs qətli yetirildi, 121 nəfər yaralandı, 56 mülki obyekt, 306 yaşayış evi yararsız vəziyyətə düşdü. Ə, bax bunun üçün düşmən ölkəyə halsa bir cəza tədbirləri nəzərdə tutula bilərmi? E, birincisi, bu siz orada dediniz, bizim itkilərimiz olub. Mən burada efir vasitəsi ilə deyirəm, Allah bütün şəhidlərimizə rəhmet eləsin. Müharibə bir nəfərin, 3 nəfərin, 5 nəfərin, 10 nəfərin işi deyil. Müharibə ümumdövlət tədbiridir. Müharibə ümumxalq gücüdür. Və bu günləri bu müharibədə demək olar ki bütövlükdə Azərbaycan xalqı, Azərbaycan dövləti birgə əl-ələ verib öz ərazilərini düşmən işğalından azad eləmək istəyir. Və bu əlbəttə ki, itkilərimiz olacaq. İtkilərimiz olacaq. Düşmənin də əsas məqsədi burada itkiləri e, yaratmaqdan da əlavə böyük vahimələr yaratmaq, dəhşətlər yaratmaq bilmir. Amma burada bir məsələ var, Xatırxan. Nəsə deyim, düşmən özü də bilmədən özünü təliyə salır. Düşmən bu günə qədər özünü necə təlliyə salıbsa, yenə yəni, baxın, cənubi Qafqazda ümumiyyətlə bu region ölkələri arasında Ermənistan bütün iqtisadi layihələrdən kənarda qaldı. Bu o deməkdir ki, bu millət öz özünü təlliyə saldı. Və bunu da biz çox yaxşı bilirik ki, bunu eləyən erməni xalqı deyil. Ermənlilər millət olaraq həm də onların milli təşkilatları var, milli terror təşkilatları var bupucun Ermənistanı bu məsələlərə sürəliyen o milli təşkilatdır. Milli təşkilatın da özünün nizamnaməsi var, planı var, proqramı var. O nizamnamədə, planda, proqramda belə göstərilir ki, əgər hər hansı onların millətin nümayəndələri o milli təşkilata xidmət edəməsə, onları qorxutmaq lazımdır. Əgər yenə də eləmirsə, lazımdır, vacibdir öldürmək lazımdır. Və o bu onlar da Erməni millətini bu qorxu altında həmin Erməni təşkilatı bu məsələyə sürəkləyir. Amma bu günləri həmin o milli təşkilat, Erməni Milli Təşkilatı Erməni xalqını bütövlüydə təliyə salıb. Və bu gün də Azərbaycanın qarşı həmin o kasset tipli raketlərdən atəş açmaqla, hansı ki biz bilirik ki, onlar atəşi hardan açır? E, Ermənistan Respublikasının Göz şəhərindən, Ermənistan Respublikasının Sisian rayonundan Ermənistan Respublikasının Vardinis rayonundan, Ermənistan Respublikasının Jermuk şəhərindən, Ermənistan Respublikasının Berd yaşayış məntəqəsindən bu haldad Ermənistan Respublikasının ərazisidir. Amma biz döyüş əməliyyatını harda aparırıq? Azərbaycanın ərazisində, yəni Azərbaycanın işğal olunmuş ərazilərini mənfur düşmənlərdən təmizləmək istəyirik. Yaranmış vəziyyətdə yaranmış vəziyyətdə Erməni hiyləcərliyi istəyir ki, hile ilə Azərbaycanı qarşı bütün dünya qaldırsın, dünya dövlətləri, o cümlədən beynəlxalq təşkilatlar qaldırsın Azərbaycanı cəzalandırmaq üçün. Amma əslində artıq bu hərəkətləri eləməklə siz fikir verin. Merlin e, məlumatlarına görə bunlar Xızı rayonunun e, Abşeron ərazisini raketlərlə atəşə tuturlar. Xızır rayonunun döyüş bölgəsində heç bir aidiyyəti yoxdur. Mm -hmm. Abşeronun ərazisinin döyüş bölgəsində heç bir aidiyyəti yoxdur. Burada da yenə onların məqsədi odur ki, Xızını vursunlar, Abşeronu vursunlar və digər yaşayış məntəqələrini vursunlar və biz də qıcıqlanıb, Azərbaycanla qıcıqlanıb həmin atəş açılan Gorus yaşayış məntəqəsini, Sisyan yaşayış məntəqəsini, Vardenis yaşayış məntəqəsini və digər Ermənistan ərazilərini adekvat za versin və nəticədə bütün beynəlxalq təşkilatlar ayağa qalxsın ki, Azərbaycan işğalçıdır, Azərbaycan erməni xalqının hüquqlarını tapdı alır, ermənləri qırırlar, filan eləyir, amma buna getməyəcək. Mən sizə deyim, dünən Azərbaycan Respublikasının prezidenti, silahlı qüvvələrin ali başkomandanı cənab İlham Əliyev Cəbrayıl şəhərinin və Cəbrayıl rayonuna aid olan 9 kəndin ə işğaldan azad olunması ilə əlaqədar Azərbaycan xalqına müraciəti oldu. Siz təsəvvür eləyin. Dövlət başçımız o müraciətində necə çıxış edirdi? O sanki döyüşürdü. Yəni Azərbaycana qarşı 30 ildə ədalətsizlik eləyənlərin nədir? cavabını verirdi bir əsgər kimi. Hansı ki, ə, demək istəyir ki, hələ əsgərlərimiz daha uzağa gedəcəklər. Yəni bu Ona görə də mən özü tələyə düşüb və tələdə çabalıya çabalıya qalacaq. Yəqin ki, onu o tələdən çıxartmağa heç kim cəsarət eləməyəcək. Mən bunu böyük varlığımla inanaram. Təşəkkür edirəm Simir Qəsəmə. Minnətdaram, sağ olun qonağımız polkovnik Mirqyas Rüstəmov idi. Biz Azərbaycan ordusunun işğaldan azad etdiyi ərazilərdən eyni zamanda Ermənistan ordusunun bütün beynəlxalq konvensiyaları pozaraq mülki əhalini hədəf almasından danışırdıq. Görüşənə dək.